İsmim Mert Çanır Patacan. Python gəsə olsan gəmə web dasturlaş kursan dokuyamam. Python kursuna təlləşimin səbəb qızıq iş boğan köp vaxtdan. Şu Python qızıq görgənmə şöyrə açılğanını eşitib gəgəm. Dərs canallar yaxud durdu. Ustazımızam yaxşı ötədi. Qızıq arılır. Hazırsa bu yasasını örgəndik mükəmməl. Az online magazin bot bilən güruhda işidən bot yaratıb gördüm. Serverə koydum, ikisəm işləb durdu. Bu hazır güruh botumuz güruhları nəzarət edib buradı. Gələcəkdəki maksadım şu dəsturçu buluş və şu dəsturçu kəsbinin özün mütəxəssis buluş. Mən şu motivasiyanı hayatım özündən alamam. Şu hayatta şu özün üstündə işləyən adamların çıxıb oluşunu, özün üstündə işləməyən adamların çıxıb oluşunu görgənmə. Mənim özümün üstündə işləb, şu özüm mütəxəssis buluş. Əsasən Python'da şu web saytlarını yaratsa baladır. Backend'in əsasisi botlarını yaratsa baladır. Hazır gündə xuda xalasa şimdi bot set çəkmə. YouTube, Instagram, TikTok'lardan video skaçetələdi. İ linkini koymaydı. Peçət basılqanların peçətini yox edib tutasaq. Python buluşan səbəb, mən özüm süni intellekt kəsbinə qızqamam. Çünki əsasən şu Python təlləyəm mən.